لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله اللهم صل وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد دم الأزقر دشتر بيز صلى الله عليه وسلم النمازنا Örgənməyə davam edirik. Yəni burada oxuyacağımız kitab inşallah bu olacaq. Ola bilər arada bir başqa mövzulara toxunaq. Lakin inşallah mütəmadi olaraq bura gəldiyimiz zaman bu kitabı oxuyacağıq. Peyğəmbər sallallahu əleyhi və səlləm namazı öyrənəcəyik görək bizim namazımız Peyğəmbər sallallahu əleyhi və səlləm namazına oxşur yoxsa yox. Deməli bu günki dərsimiz bir neçə məsələdən ibarət olacaq. Birinci məsələ şiddətli qorxu zamanı namazın keyfiyyəti. Şiddətli qorxu zamanı Namazın keyfiyyəti necədir? Xüsusilə döyüş vaxtı, cihad vaxtı və ya vaxtda ki, bir insan elə bir -el -el yerdədir ki, vəhşi heyvanların onun üzərinə hücum etməsindən qorxur. Namazı necə olacaq? Bu gün danışacağımız birinci məsələ budur. Deməli Şeyx, Şeyx Albani rahimahullah deyir ki, amma şiddətli qorxu zamanı namaza gəldiyi zamandır. Peyğəmbər sallallahu alayhi və sallam öz ümmətinə buyurub ki, namazı qəzərək və ya ayaq üstə dayanaraq və ya minlikdə olduğunuz halda qılın. İstər qiblə tərəf, istərsə də qeyri-qibləyə tərəf. Məsələn, elə bir yerdəsən, qorxursan, vəhşi heyvanlar hücum edə bilər. Olur da imsən belə bir yerdədir ki, vəhşi heyvanın hücumundan qorx və ya döyüş meydanıdır, şiddətli döyüş gedir. Cama şəklində qıla bilmirsən və ya tək çəkli bir kənarda qala bilmirsən, o zaman İndi gəlzək qabağa, gəzərək və ya oxsa dayanaraq və yaxdakı minibin belində, hətta döyüşə, döyüşə gələcək qabaqda o cür namazı və qılırsan. Və alimlər gətirirlər, deyirlər ki, qorxu namazının bir neçə forması var. İmam Əhməd gətirir ki, 6-7 formada olur. Biz indi inşallah hamısını oxunmayacaq, zətf indi 1-2-sini bilsə bizə kifayət edir. Və necə ki, mətədə dediyi kimi, istər qibla və ya qibla olmayan tərəfə qılırsan, Və sonra buyurur ki, Allah rəsulullah sallallahu alayhi və sallam, əgər də insanlar bir-birinə qarışsala, yəni döyüşdə artıq iki kişi dəstə bir-birinə qarışdığı zaman, deyir, o zaman namaz təkbirdən və başla işarədən ibarətdir. Yəni namazı qılırsan, təkbirlər gətirirsən, namaz dediyin təkbirlər və rucudu, səcdəd bunları başla işarə edərək bildirirsən. Daha milikdən düşüm, namaz qılıb sorum, qalxım yenə qılıncım, əlim alınmı, yox, belə yox. Aydındır məsələsizə. Burasını başa düşdünüz? Deməli şeyx burada bir neçə məsələyə toxunur. Yəni bunların dəlillərlə, dəlilləri var. Buxarı, Müslim və digər səhih kitablarda gəlir. Qorxu namazın forması, keyfiyyətləri biz inşallah bu gün yəkisini və üçünü götürək. Oxuyaq görək Peyğəmbər sallallahu əleyhi və səlləm qorxu namazını müsəlmanlara necə qıldırıb. Məsəl üçün hədislərin birində gəlir, burada İbn Ömərdən gətirilir. Mətnində dediyin dəlilini gətirir. Bu İbn Ömərin hədisidir. Mən Buxarıda da keçirir, Müvatta da keçir və birgə yerlərdə dir. Allah Resulullah sallallahu alayhi ve sellem qorxu namazı soruşuldu və İbn Ömər izah eləyir. Namaz necə qılınır? Sahih Müslim də keçir ki, bəzi ya kitablarda Sahabə deyir ki, Zətur Riqah döyüşündə idik. Peyğəmbər sallallahu alayhi ve sellem bizə qorxu namazını qıldırdı. Deyir ki, birinci tayfa Peyğəmbər sallallahu alayhi ve sellemin namaza qoşulur. Yəni iki dəstəyə bölür, iki tayfaya bölür. Müslümanlar Allahın Resulü. 1-ci dəstə Peyğəmbər sallallahu alayhi ve sellem-dən namaza başlayırlar. Namaza başlayırlar. 2-ci dəstə isə düşmənin önündə. Yəni Müslümanlar qorumaq lazımdır. Həm namazda, həm də düşmən hücum eləsin. Və bu qorxu namazın da qılınma səbəbi var. Başqa hədisə gəlir, səhəbdir ömsələ Cəbirin hədisidir. Cəbirin hədisində gəlir, hədis Müslimdə keçir. Döyüş vaxtı müşriklər dillər ki, Biz onların üzərinə meyl eləyəcək. Döüş başlayanda dillər ki, onların üzərinə elə bir meyl eləyə, elə bir hücum edək ki, eyni anda hamsını qətlə yetirib öldürək. Döüş vaxtıdır. Və bunu Cəbrail əleyhissalam peyğəmbər sallallahu alayhi ve sallama bildirir. Çünki müşkülə dillər ki, deyir onlara, deyir elə bir namaz gələcək ki, bu namaz onlara övladlarından da xeyirlidir. Subhanallah. Mürşiklər belə bilirlər ki, Müsəmmallahun namaz nə qədər önəmli bir şeydir. Və namazda durduqları zaman biz bunlara üzərinə hücum eləyəcək və bir anda hamısını vurub öldürəcək. Allahu Akbar. Bu gün müsəmmallar namaz nədir bilmir. Namazın qədrini bilmir, namazla maraqlanmır, nə rüküsüylə, nə vacibatıylə və digər hələ bu bizim namaz qılan müsəmmallar, hətta digər cahillər hansı İslam'a nisbət edib namazdan xəbər yoxdur. Namazın qədri, qiymətini bilmir. Həçən gör müşrik necə vəsf edilir ki, onlara elə bir namaz gələcək ki, o namaz onları övladlarından belə sevimlidir. Bel olduğu halda namaz qılacaqlar və biz də onlara hüzurun hücum edib onları eyni bir vaxtda qət etdirəcək. Bunu Cəbril əleyhissalam peyğəmbər sallallahu alayhi və sallama xəbər verir və Allah Rəsululu artıq döyüşdə necə namaz qılmağı bunlara göstərir. Və sahabələr də deyir ki, dediyim kimi Allah Rəsul namaza qoşulur, bir dəstə Allah Rəsulullah namaza qoşulur, səf qururlar, ikinci dəstə düşmənin önündə müsəlmanlara qoruyurlar, namaza qoşulmurlar. Və Allah Rəsulullah sallallahu əleyhi və səlləm onlarla bir rükəti qılır. Sonra qalxır qiyamə. Qorxu namazı döyüş vaxtı 2 rükətdir. İkinci rükətə qalxanda Allah Rəsul qiyamda sabit qalır. Əla xodora birinci dəstə namaza qoşulanlar namazı qalan ikinci rükətdən özləri tamamlayırlar və çıxırlar. Sonra ikinci dəstə gəlir, hansı ki, pusquda durub müsəlmanları qoruyur. Onlar gəlirlər namaza qoşulurlar. Allah Rəsululu ikinci rükətə başlayır bunlar da birinci rükətə. Və sonra Peyğəmbər sallallahu alayhi və sallam Təşəhhüd oturur, gözləyir ki, bunlar qalxıb ikinciyi tamamlasınlar, sonra bir yerdə salam verib çıxırlar. Başa düşdünüz birinci surəti. Bir neçə surət var, hamısını oxumayacaq, ehtiyac yoxdur. Deməli ikinci dəstə gəlir. Allah rəsuluyulla bir yerdə bir rükət qılırlar. Allah rəsulun bir rükəti qalır. Bir rükət qılırlar, sonra Molla Rəsul o sabit qalır, oturaraq bunları gözləyir təşəhhüddə. Və sonra o səftdə duranlar ikinci dəstə Kənd rükətlərini tamamladıqsa sonra bir yerdə salam verib namazı bitirirlər. Bu səhih müsnədə keçən rivayət də və digər kitablarda da gəlib. Bu biri forması. İkinci forması necə ki hədisdə gəlir, əgər dey şiddətli qorxu olarsa, Buxari də keçir. İbn Ömərdən gəlir, deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm belə dedi. Əgər onlar lap çox ollarlarsa, yəni müşriklər, döyüşdə vurşanlar lap çox olsalar, o zaman dir qiyamda və minlikdə olduğunuz halda namazı qılın. Və rivayətə bir-birə gəlir ki, əgər qarışsalar, bir-birlərinə girişsələr, o zaman namaz təşbildən və baş işarə etməkdən ibarət və bir neçə belə ləfzlər var. İnşallah məncə bu ikisi bəs edir. Bir çox formalar var desəm baş qarışacaq. Elə bu qismin bilmək kifayətəvə. Birinci qeyd etdim hədisi İmam Malik dedik ki, ən gözəlidir. Dərir qorxu namazı haqqında eşitdiyim ən gözəl hədislərdən biridir. Yəni ən ən rahat formada budur. Yadda qalan formada budur. Lakin kim qaytırmaq istəsə, buxar müslimdə qorxu namazı babını açsa, orada onun formaları gələcək. Deməli bu hissəsinə başa düşdünüz qardaşlar? Yadda qaldı? Də Qiyam olsun, namazı başlayanda. Yenə forma dedi, bir necə də forma. İmamla başlayırlar. İmamla başlayırlar. İki dəstəyə bölür. Düzdürmü? Evet. Birinci dəstə qoşulur namaza, ikinci dəstə isə müsəlmanları qoruyur düşmənin qarşısında dayanıb. Evet. Aha. Üçlükə tamamlayıb namazı. Sağ ol, salam. Aha. Qiyamda gözləyir. Bəli, xalq ikinci ölkədə qiyamda gözləyir. Bəli. Evet. Sonra c ardada səfəri dəyişirlər. Yox. Yox. Arxadakılar namazı tamamlayırlar. Hə, bir rükətləri qalır hə, baxın. Hə, Aha. Çıxırlar. Aha. Sonra səfrləri dəyişirlər. Bunlara gedir, onların yerinə dururlar, onları mühafizə edirlər. Hə. O ikinci dəstəgəlirlər namaza qoşulurlar. Aha. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm bunlarla bir rükət qılır. Öz qalan rükətini qılır. Təşvürlər Bəli. Onlar da ikinci rükətə qalığı, onlar da təşəhhüdə gəl çatırlar. Sonra bir yerə salam verib çıxırlar. Bə. Yəni elə bir ki, ham, sanki özləri üçün qılırlar. Hamısı ikinci ölkədə qahını hər özü üçün qılır. Da orada da camat qırmırlar. Çünki iman bir dənə olur. Artıq gəlib salam yerə çatanda bir yerdə salam verib namazı bitirirlər. O birsı formansı idi. Əgər lap şiddətli qorxularsa və ya çox olarlarsa, başqa əvətdə gəlir. Çox olarlarsa qiyamla minikdə olarkən, gəzərək və ya da ki başla işarə edərək namazı bəli. Təbi təbi təkbirdə təkbirdə bir balı yoxdur. Namazı qılırsan, ruku səciyələrin isə biraz aşağı etməklə bildirib, belə namazı tamam deyəsən. Sonram gəlir Peyğəmbər sallallahu alayhi və sallam gətirir ki, Məbeynəlməşriqə vəl-Məğribə qiblə. Qiblənin istiqaməti haqqında. Və deyirik, qorxu namazında şiddətli qorxuda qiblə şərt olmaya bilər. Qiblənin namazın şərtlərindən biri nədir? Qibləyə tərəf çevrilmək, düzdürmü? Qorxu namazında bu şərt düşə bilər. Şiddətli qorxularsa, qızğın döyüş olarsa və ya sayıları çox olarlarsa, artıq qiblə şərt deyəsən, vuruşa-vuruşa necə qibləyə tərəf dönə bilərsən? Aydındır? Namazın həmincə elə bir forması var ki, düşmən öndə olarsa, artıq qoruyan səf qabaqda olacaq. Bunlar da namazlarını qılacaqlar. Əl-muhim, qiblə şərti bu zaman düşə bilər. Əgər hərəsə istəyiki kimi qıltsa, qiblə şərti düşür. Lakin cemaat qılanda üzü qibləyədir, aydın məsələdir. Başa düşdürsüz də, cemaatla qılsalar, təbii ki, üzü qibləyə tərəfdir, lakin hər özü üçün tək qılsa, qiyamda, minikdə, qılıncla vuruşaraq artıq qiblə şərti burada düşür. Sonraam dedi ki: "Allah Rəsulullah məşriqlə məğribin arası nədir? Qiblədir. Yəni şərqlə qərbin arası qiblədir. Bu hər ölkəyə aid deyil. O ölkə ki Mədinənin səmtində durub onlara aittir. Məsələn bizim üçün qiblə hardadır? Məsələn cənub-qərbdə, düzdürmü? Ola bilər başqa bir ölkə üçün, Pakistan üçün, Afrikanın bir ölkələri üçün, Amerika üçün qiblə şərqlə məğrib arası deyil. Çünki hamımız bir səmtdə durmamış axı coğrafi xəritədə, xəritədə. düzdürmü qardaşlar? Bu hədis kimə aittir? Mədinə əhline və Mədinə Səmtində olanlar aiddir. O da şeyx burada izah edir ki, bu yəni hamıya aidd deyil. Bu Mədinə əhli üçün və Mədinənin səmtində olan ölkələr, şəhərlərə aiddir. Bu belə soram gəlir başqa məsələ. Gəlir namaz qılırsan birdən və ya namaz qılmaq istəyirsən böyük bir deyək ki, toz, toz toz qalxıb və ya duman var, qibləni seçə bilmirsən. Namaz qılmıasan gözləsək ki Duman çəkisin namazı qılın, yoxsa nə edəcəksən? Bu məsələyə toxunur. Deyir ki, Cabir radiyallahu deyir ki, hədis taraqutni da hakimdə bey haqqında gəlir. Deyir ki, biz peyğəmbər sallallahu alayhi və sallamla yol gedirdiq və bir dəstədə idik. Deyir ki, birdəndir bizi duman bürüdü. Və biz hamımız araşdırdıq, axtardıq, görək ixtidad elə görək qiblə hansı tərəfdir və ixtilaf elədik. Sonrala hərəs özü tək bir şəkildə birlik istiqamətdə namazı qıldı. İndi kim nə də iştialəyinə tapdı təyin elədi və hamı deyir öz qabanı xətcəkdi. Yəni ki mən bu istiqamətdə namaz qılmışam. Sonra duman çəkib baxım görüm üzü qibləyə qılmışam yoxsa başqa tərəfə qılmışam. Və bir sabahladığımız zaman baxdıq gördük ki qeyri qibləyə tərəf namaz qılmışıq. Sabahlıb lay indi hava çəkilib, duman gedib. Baxıb görürlər ki, yəni qiblə tərəfə qılmamışıq. Və deyir bunu Peyğəmbər sallallahu alayhi və sallama xəbər verəndən sonra bizə o namazı geri qaytarmağı əmr eləmədi. Və dedi ki, namazınız doğrudur. Deməli insan burdan qayda götürür. Elə bir yerdəsən ki, qibləni təyin elə bilmirsən. Bilmirsən. Cəmaətdən soruşsan çox təəssür olsun ki, elə yerlərlər, bölgələr var ki, qiblənin istiqamətini bilmir. Nəniyə desən, namaz qılmayacaqsan? Araşdırdın, tapdın, tən elə ictiraatdan sonra nə qərarə gəldiyins özünə. Yəqin nə olduunsa, o istiqamətdə namazı qılırsan. Namazı qılandan sonra sənə ağah olsa kimsə gəlib desə, qardaş qiblə bu tərəfdirsən, üzü, məsəl üçün məsul axıya tərəf qılmısan, namazı geri qaytarmırsan. Bu mənada hədis həm cinin Amir ibn Rəbiədən və həm cinin ibn Abbasdan gəlir və hərsi bir-birini gücləndirir və hədis Həsən səhih Həsən dərəcəsində gəlib çatır. Deməli, qayda olaraq bildin də qibləni bilməsən, səf təyin eləsən, təbi ki ixtidadan sonra bir adam var gəldi, həşə fərqi yox, hara qılım qılım da, hara üzü çevirsən üzü Allah tərəfədir. İ belə qılır. Düzdürmü? Diri doğru eləmədin. Sən birinci axtarmalsan, araşdırmalsan. Sonra biri qərarə gələndən sonra namazı qılsan və ağə olsa ki, sən səhv istiqamətə qılmısan, bəli, sən namazı qaytarmırsan. Amma adam var, sən belə maraqlanmır, həşə fərqi nədir? Hara qılırsan, qıl. Diri qalar, sən səhv elirsən. Sən belə səhlənkarlıq göstərsən və namazdan soruşsan, ağah ola ki, səhv qılmırsan, bax sənin üçün namaz qayıtmaq lazımdır. Sən araşdırmamısan, çalışmamısan, iqtidad eləməmsən. Sonra gəlir namazın Kəbəyə tərəf çevrilməsinə əmr olunması. Bilirsən, avvəllər müsəlmanlar hansı tərəfə namaz qıldırdılar? Məddinəhcət eləndən sonra Məscidül Əqsa tərəf. Düzdür? Beytül Məqdisə tərəf. 16-17 ay üzü aksa tərəf namaz qılırlar. Bəli, tam əksinə. Bəli, tam əksinə. Məddnə əhlinə görə aksa arxadadır. Tam əksinə namaz qılırlar. Və namaz və Kəbə qiblənin istiqaməti çevrilməyə əmr olunur. Necə ki, ayədə gəlir, məşhur ayəd Bəqərə surəsində, qadna ra taqalluba wajhuka fi səmâ. Sənin üzünün samaya doğru çevrildiyini bilir. Yəni Allah Rəsulullah istəyirdi ki, Kəbə qiblə olsun. Lakin Allahdan əmr gəlməncə özü bunu etmək istəmirdi. Və Allah Taala dedi ki, Fələ, "Fələnə vəlliyenə təqblətan tarḍāhā. Sən razı qaldığın qibləyə tərəf çevirəcək. Fəvəlliş, fəvəllu vəjəhaka şətral-məşril-həram." Üzünü Məscid-i Həramə, Ən-Kəbəy yəni, tərəf çevir. Və beləcə əmr olunur, qiblə Kəbəy tərəf çevrilir. Dir bu ayə nazil olanda Şeyx Albani mətnində gətirir və həcc özünlə qeyd eləyir. Dir bu ayə nazil olanda Kəbəyə tərəf çevrilirlər. Vədir bəzi insanlar var idi Qubadə süp namazını üzü axsayı tərəf qıldırdılar. Və bir nəfər gəl dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə ayə nazil bu axşam və əmr olundu ki, Kəbəyə tərəf namaz qılsınlar. Və onlar namazın içində bir dökət qılmışdılar. Dövrəli fırlanırlar, üzü Kəbəyə tərəf namazı tamamlayırlar. İndi burdan bir dənə fikr qayda gətirəcək. Bu əvvəl dediyimə uyğundur. Tək səf qılmırsan, səf istiqamətə. Necə edəcəksən? Bax ona oxşar bir qayda gələcək burda. Və beləcə deyir, hamısı çevrilirlər. Arxa səf çevrilir, imam da dövr edir, gəlir keçir qabağa. Namazı üzü Kəbəyə tərəf qılırlar. Şeyx burada qeyd eləyir ki, amma deyir namazın təzədən qılınması, o kəsə ki, onu artıq qiblənin istiqaməti Aydın ol, və ya tə ki xata edib bilməyib, səhv qılıb deyib, bu məsələdə 2 dənə gövlü var və bu dəlildir ki, bu hədis namazı geri qaytarmırsan. Sən xata ilə olsun, istər də ki bu hadisədə aydın olandan sonra ki, sən düz istiqamətə namaz qılmamısan, aydın olsa namaz əsnasında namazdan çıxmırsan. Bir nəfər sən namaza gəldik ki, ay falan kəs, qardaş qiblə səhvdir. Qaradan sənin səs deyir. Necə ki, orada bir nəfər gəldi dedi ki, qiblə çevrildi. Mən buna şahidəm. Allah rəhman namaz qıldım namaza çevrilirlər. Bu onun göstərir ki, qərardan kimsəniz işarə eləsə ona tabil olub namazı düzəliş düzəldə bilərsən. Görsən namaz əsnasında döndülər və namazı geri qaytarmadlar. Və səhih görüşdə budur və hədis ona daət eləyir. Və sonra gətirir şeyx və deyir ki, burada İmam Tirmizi buyurur ki, əksər alimlər el-məhli o qərarə gəliblər ki, əgər bir kəs dumanlı havada qeyri qiblə tərəfə namaz qılarsa Sonra ona bəyan olsa ki, namazı səhv istiqamətdə qılıb, deyir onun namazı keçərlidir, səhiddir və deyir bunu Sufyan əs-Sauri, İbnül Mübarak, Əhməd və İshaq deyib. Həmişə bu qəvəl başqa alimlərlə qəvəl, cümhur alimər bu rəydədir. Ağah olandan sonra namazı qaytarmırsan. Sə bir namazın içində olsun, sir namazı bir tərəfdən bitirəndən sonra olsun. Namazı geri qaytarmırsan. Sonra bu hədisə dəstəkləyən, güvətlendirən başqa hədisləri gətirir. Məsəl üçün Sehl ibnə və ya da ki anəsinin hədisini, birinci anəsinin hədisini. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və sallam Beytul Məqdə tərəf namaz qıldı. Sonra ayə nazil olur. Və bir kişi Bəni Səlimə qəbiləsindən bunların yanından keçir və onlar da Fəcr namazını qıldırdılar Quba əhli. Və deyir ki, Peyğəmbər sallallahu əleyhi və sallama, yəni əmr olundu ki, qiblə çevrilir və onlar da deyir namaz əsasında qiblə namaz əsasında Ür-Kəbəyə tərəf çevrilirlər. Bu da Buxarədə müsəlman gəlir. Sonra ikinci həccə gətirir dəlil olaraq. Gətirir İbn Ömərin hədisini. Həmen bu mənanədədir. Onlar Qubada idilər, süpə qılırdılar. Ondan qabaq qılanlardan biri gələb keçib görürüş Quba əhli Süp namazına məhsul axıraya tərəf qılır. Deyir ki, aya nazil oldu və namaz əsasında çevrilirlər. Bunda bu Buxarimizm rivayətidir. Bundan qabaq ki müsəlmdə idi. 3-cü hədis Səhl ibn Səədin hədisidir. Deyir Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, Beytül Məqdisə tərəf namaz qılırdı. Sonra namaz qibləyə çevrildə əmr olundu və deyir bir kişi dir Quba əhlinin yanından keçirdi və onlara süp namazı qılan gördü və əl-qərəzəvə dedi ki, qiblə çevrilib. Və onlar da çevirdilər və özü Kəbəyə tərəf namazı qılırlar. Sonra başqa hədisdə 4-cü hədisi, hədisi e, Tuveylə Tuveylə bint Əsəmin hədisin gətirir. Deyir biz öz məqamımızda deyir namaz qılırdıq, qadındı bu. Mən Hərisənin qəbiləsində, deyir orada namaz qılırdıq və sonra bir kişi gəldi, dedi ki, qiblə çevrilib Kəbəyə tərəf və deyir kişilər də çevrildilər və qadınların tərəfinə, qadınlar da kişilərin tərəfinə. Və beləcə namaza deyir tamamladıq. Və 5-ci hədisdə 40 Bara ibn Azib ibn Halis dedi. Və bəqdi müddəketət elən. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Məddinəyə gəldiyi zaman Beytül Məqdisə tərəf 16-17 ay namaz qıldı. Və Allah Rasulu sallallahu əleyhi və səlləm kiblənin çevrilməsini istəyirdi Kəbəyə tərəf. Və ayə nazil olur. Və deyir Kəbəyə tərəf çevrilir. Kəbəyə tərəf çevrilir və sonra biz səfəhlərdir belə deyirlər. Səfəhlər kimidir? Yahudələri. Yahudiləkü necəb Ni niyə töndülər bunlar? Elə qərb tərəf qılırdılar da. Sənmalar qınayırlar. Ma wallahum an qiblatihim allati kanu alayha. Onlar dedilər ki, Yahudilər Allahdan sözdür hekayədir. Onlar dedilər ki, onları onlar nəyə görə olduqları qiblədən çevrildilər? Allah təlikə qul dek onlara Lillahi'l meşriq vəl magrib. Meşriq də məğribdə Allah. Yəhti mən yaşa o ilə sıratı müstəqim sıratı müstəqim yoluna istədiyini yönəldirlər. Sonra deyir: "Fəsalə mə'nəbi rəcəl". Bir kişi peyğəmbərlə namaz qılar, artıq qiblə çevriləndən sonra. Və deyir, çıxırla çıxıb gəlir. Gələndə deyir, Ənsarlardan bir dəstənin yanından keçir. Onlar da əsr namazını qılırdılar. Aha, Quba əhləsi namazı qılırdı? Əslən süb namazı. Əslən. Bunlar əsr qılırdılar. Və deyir ki, Şahidlik gətirilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə əmr olundu ki, Kəbəyə tərəf çevrilsin və də onlar da deyir, üzü Kəbəyə tərəf çevrildilər. Bu da Buxari də gəlir. Və digər hədislərdə də. Şeyx Əl-Albani deyir ki, burada cəm edir ki, birinci qovm əsirdə bilib, Ənsarlardan bir qrup insanlar, ikinci qovm Quba əhli isə sübhdə bilib. Yəni iki dəfə əmr olunub çevrilmək. Onlar əsirdə biliblər, bu billər isə və bəh el təsbih namazı vaxtı biliblər və belə çevriliblər. Sonram gətirirlər ki, məsələ kim? Məsələn, Allah Rəsuluhu hansı namazı qalandı qibləyə çevrildi? İbn Həcər də Hədsən şəhərində gətirir ki, orada bir İbn Səidin riwayatını gətirir. Orada gələr ki, zöhr ya əsr namazı idi. Və İbn Həcər rəhimehullah deyir ki, yəni araşdırmadan sonra o qərara gəlir ki, Allah Rəsuluhu bəni Səlmədə zöhrü qılar lakin öz məscidində əsri qılır. Və kişi də əsr namazını qılandan sonra qeydə görürük ki, bir qurban sarlar da əsri qılırlar. Aydın oldu. İnşallah gəl yəni, məsələdə ixtilaf var, amma hər bir halda deyir ki, biz Həzrədirik ki, Allah rəsululu bəni Səlmə qəbiləsində, orada yas mərasimi var idi. Kim də dünyasını dəyişmiş, orada idi. Orada onlarla zöhrü qılır və zöhr, zöhr qılındı zaman əmr olunur, Allah rəsulü zöhrü üzü Kəbəyə tərəf qılır. İlk Kəbəyə tərəf qıldığı namaz zöhr olur. Sonra peyğəmbər məscidində də əsri qılır. Üzü qibləyə tərəf, Kəbəyə tərəf. Bir kişi də oradan çıxıb gedir, Mənsarların yanından keçəndə deyir ki, bəs onlar da əsr qılırdılar. Deyir ki, bəs kimlə çevrildi? Mən buna şahidlik gətirirəm. Onlar arasında namaz qıldım və belə onlar da əsre üzü Kəbəyə tərəf qılırdılar namaz əsnasında. Burda müəyyən faydalar var, dediyim kimi. Burda şeyx gətirir, şeyx Əli Rəhiməhullahdır. Onlardan biri odur ki, kim ki dirs namazda idisə və onu ağah olsaydık, ağah olsa ki, o qiblə tərəfə namazı qılmayıb xata edib, o deyir namazın içində dövr fırranır. Hansı istiqamətdə qiblə tərəfə çevrilir? Sağda, solda arxası çevriləcək vədir namazı təkrər olaraq qılmayacaq. Bilmir, ağeh olub ki, namaz əsnasında səhv qılıb. Həmişə burada gətirilir ki, ikinci fayda kimi insanları namazda olan insanları namazda olmayanları öyrətməsi. Kimsə səhv qıldırsan, qardaş çeviril. Və ya biz də görsən kimsə gəl çevirir, hətta gəlib çevirmək var. Desən, qardaş səhv tərəfə qılırsan, öyrədirsən. Beləcə və ya hətta görürsən kimsə məsələn namazda olub təzə namaz qılanlar sağ əli solun üzərinə yox solu sağ üzərinə qoyur. Deyəndə qardaş əlivi dəyiş. Və ya çarşısan qardaş sən səhv elədin. İkinci rükətdə qalxdın. Ota 20% deyəndə qardaş bu qılı tamamlamayıb və ya hətta ki birinci ikinci rükətə təşəhhüd oxumadan üçə qalxmaq istəyirsən. Qardaş qalxma. Məsəl üçün təşəhhüd oxumamısan. Və beləcə yenə yəni, namazda olmayan namazda olanı ölgədə bilər. Deyəsən ki o sahabelər namazı qalandə gələb görürlər ki digər sahabelər Əksəriyyətərəf namaz qılırlar və onlara deyirlər ki, çevrilin üzü Kəbəyə tərəf. Namazınızı qılın. Yəni burdan da fayda gətirir ki, namazda olmayan, namazı olanlara öyrədə bilər. Və deyir, namazda olan kəs namazı olmayan səsinə eşitməsi onun namazını batil eləmir. Beləcə bu də, günkü dərsimiz bu ilə bağlı oldu. Allahdən istəyirəm ki, ata bizi xeyirə müvəffəq eləsin. Allah Tala bizlərə bilmədiklərimizi öyrətsin. Məsələləri başa düşdünüz? Salatul xof, xof namazı indi aydın indi inşallah Allah Taala biz mücahidlərdən eləsin, onun yolunda döyüşənlərdən eləsin. Belə bir hadisə olsa namazı qılma qaydasını bildin. İkinci bildin ki, ikinci məsələ qiblənin tən olunması. İştad bilmədin, duman oldu, bulud oldu, toz torpaq oldu, nə oldu? Elə bir vəziyyətdəsən ki, ki, qardaş şəhərdəsən, tən elə bilmirsən. İştad elə axtar, çalış, vuruş. Hara qərarlaşırsan, ora qıl namaz əsnasında və ya Namazdan sonra ağah oldu ağah olsa ki səhv istiqamətə qılmısan narahat olma. Namazdan çıxınma, çaşma, a mən nə etdim? Yox. Bildin, çevril. Namaz qotarıb qılmısansa qaytarmırsan. Aydın oldu qardaşlar? Bu da onun göstərir ki, ikinci dəlil. Bir dənə fikri məsələ. Görürsən, bunda namaz əsnasında dövr edirlər. İmam fırlanını keçir bu tərəfə. İndi səhvdə olanlar da yerlərində fırlanırlar. Burdan ayiblər fayda gətirirlər ki, zərrət olanda hərəkət eləyə bilərsən. Lap qorxu hallı deyil. Dedik ki, qorxu şiddətli, qorxlanda necə namaz qılırsan? Gəzərək, dayanıraq, oturaraq, minlikdə olaraq, düzdürmü? Burada qorxu bir şey yoxdur. Namaz qılırsan. Nəsə zərrət olsa, namazı hərəkət eləyə bilərsən. Məsələn, namaz qılırsan, qabağındakı kimdə sütrə durub. Durdu getdi. Sən düşünürsən ki, qardaş namazda durub, fikirləşirsən ki, bu gəldi, getdi. Amma hətta da, məsələn, hamı yanından gəlib gedəcək. İcazə alırsən, sütrə yaxınlaşa bilərsən. Təddəmenə burdan ora kə mara kim ged? Yəni müəyyən qədər addımlayırsan, yəni, görsən qabında kiminsə durursan, ona yaxınlaşa bilərsən. Süstə kimi tabelə və ya ta kim namaz qədirsən. Görürsən, uşaq çıxıb stolun üstünə, oradan yıxıla bilər. Az yəni, ona baxıb-baxa durub gözləmirsən. Namazın içində la üzü sola sağa olsun, fərq yoxdur. Get uşağı düşür qoyğan bu. Və ya uşaq əlində bir məftil bir şey üzü rozetkaya soxur. Durub baxacaqsan? Yox. Yaxınlaşıb uşağı götürüb yenə namazı Qarşı, tamam, sanki namazdasansan, artıq əskər danışa bilərməsin. Durdur, namazdasansan, gedirsən, uşağa götürürsən, çəkirsən yanına, ayaq bir tərəfə. Və oca səs Allahu Əkbər desənsə, misal ki, Subhanallah desənsə ki, evdəki eşitsən ki, nə olub, nə xəbərdir, gəlim uşağa götürsən, bu belə. Yəni özünə zərər dolarsa namazda hərəkət eləyə bilərsən. Ehtiyac varsa namazda hərəkət eləyə bilərsən. Allah bizi xeyirə müvəffəq eləsin. Peyğəmbər sallallahu əleyhi və səlləm namazın şunda uyğun şəklə gəlməyə bizə nəsib etsin, bizə müvəffəq öyrətsin. سبحانك اللهم وبحمدك اشهد ان لا اله الا انت استغفرك واتوب اليك